Üzeyir Cəfərov. Buradan elan eləyir. Bəxtiyar Paşa, Ayıl Oyan, Bəxtiyar Paşa haqqında məndə çoxlu materiallar var. Nə bilim bu təxrib şeydir, bu adam düz aparmır özünü, nə bilim orada monitoring qrupu nə edir. Və birincisi, bu sən indi Üzeyir bəy hərbçidir. İndi deyir polkovnikam da, mən elə bilirəm. Bu Bəxtiyar Paşa Bəxtiyar Paşa o ordunun nümayəndəsi deyil ki, sən onu bu şəkildə deyəsən, bu şəkildə onu belə biabr eləməyə çalışasan, o orduda nə tərtər hadisələr olmayıb, o ordu nə kənardan idarə olunan generallar tərəfindən, o və yaxud da ki, polkovniklər tərəfindən təhciz olunmayıb, o fərqli bir ordudur. Sən bir hansı ordunun nümayəndəsindən danışsan, kimlə danışsan, ordu, bu çıxışında deyir ki, belə şeyləri mətbuatda müzakirə eləməzlər. Orada yazanları da altta taxtabaş adlandırır. Amma özü birinci bunun müzakirəsinə başlayır. Deyir ki, mənim onun haqqında müraciət edirəm, ayıl, ayıl Bəxtiyar Paşa, ayıl Bəxtiyar Paşa. Bu da həmin təxribatın bir hissəsidir. 100%. 100% deyəcəm, niyə deyirəm elə? Elə hesablanan səbəbi də var bunun. Birincisi, Bəxtiyar Paşa monitoring qrupuna aidiyyəti yoxdur. Bəxtiyar Paşa, Adımadan, amma ay Üzeyir bəy, ay qalan bizi eşidənlər. Bəxtiyar Paşa bu torpağın 30 ildir tapdaq altında qalan namusunu yerdən götürən adamlardan biridir. Demirəm təkdir. Amma o bir neçə adam varsa, kibabı millətin, bu torpağın, o cümlədən həmən o Üzeyir bəyin özünün də vətənim, millətim, dövlətim deyirdi Azərbaycanı və elə də var bilirəm. Çox çıxışlarında onu vətənpərvər, milli bir adam hesab eləmişəm indiyə kimi. Onun o vətənin tapdaq altında qalmış namusunu götürən adamdır bu adam. O ona götürən adamlardan biridir. O Azərbaycanda sadəcə müşavir deyil axı. O 44 günlük müharibənin qəhrəmanı olan bir adamdır. Tutaq ki, bunun insandır, səhvlər ola bilər. Bunun da müəyyən nəyi sonra. Biri tutaq ki, nəzəri cəhətdən o adamın da müəyyən səhvləri var. Onu sən durub efirdə açıq məhz adını çəkə-çəkə müraciət edirsən, faktiki olaraq qabardırsan ki, bu adam yerində deyil, bu adam... İndi eyhamlar nədir? İstənilən statistik Azərbaycanlının beyninə gəlir ki, deyəsən, bunlar da gəlib burada rüşvətə quşandılar, deyəsən, bunlar da burada korrupsiya ilə məşğuldur. Təbii, bunu Üzeyir bəy demir. Amma Azərbaycanın nə fikirləşir? Azərbaycanın birinci ağılına gələn odur ki, əgər belə deyirsə bu, əgər söhbət bundan müəyyən materiallar var, mən bunu sonra deyərəm, faktlar var, bu deməkdir ki, Azərbaycan şəraitində ağla gələn bu olacaq ki, bu da oldu, gəldi, oldu bizimkilərdən biri. Sən bu müraciəti ayıl, ayıl, ayıl deyə-deyə Azərbaycan ordusunda birbaşa daxildə məsuliyyət daşıyan insanlara, həmən müdafiə nazirinə, onun mavinlərinə niyə demirsən ki? Bu bir müşavirdir. Buna xeyrola deyirsən, bu adam bu torpaqda qan töhmüş, qəhrəmanlıq eləmiş, özü və ekipindən bir yerdə, komandasından bir yerdə bir adamdır. Sən məhz bunun adını hallandıra-hallandıra, hər dəfəsində də, mən bu Rusif Məmmədsoy ilə verilişində, bu kanalın özündə qınıyıram. Ki o yerində Rusif bəy onun cavabını verməli idi, imkan verməməli idi ona. Çünki bu kanal özü də, o biri çıxış elədiyi kanallar da, bir millət, türkçülük, turancılıq bu məsələləri bilən, qəbul edən, tanıyan bir kanallardır. Bu kanallarda heç o adamın o sözü işlətməyinə imkan verilməməli idi ki, kimsə cavab versin. O dərhal yerindəcə aparıcı özü susturmalı idi. Çünki bu jurnalistçi deyil artıq. Bu milli məsələdir. Doğrudur. Mən təəccüblənirəm Kamran bəyə. Birinci Kamran Həsənin bizim dostumuzun, köhnə dostumuzdur. Onun verilişində başladı bunu, bu müraciətləri bildirməyə. Kamran onun cavabını vermədi. Kamran o lazımı cavabı Kamran təqdim eləmədi. Sonra Zavur Qaribovlu yenə eyni şeyi təkrarladı, məqsədli, bəli bir də deyirəm filan. Axırda da Rusif bəy, heç biri, bu jurnalistlərin heç biri özlərinə düşən orada eləməli olduqlarını eləmədilər. Bir dəfə vətəndaş kimi. Üzeyir bəylə bizim bu vaxtda söhbətimiz oldu. Geri gəlmişkən, əgər Üzeyir bəy izləyirsə verilişimizi, telefonumu bilir, Üzeyir bəy qoşula bilərsiniz, mövqeyinizi bildirə bilərsiniz. Bir dəfə Üzeyir bəy xatırlayırsınızsə, mən sizə Ağdamdakı Rusiya-Türkiyə ortaq tətbiqat, Ankarada belə adlandırırlar, həmin o monitoring qrupu haqqında sual verəndə orada da dedi ki, onlar Ruslarla bərabər
alkagalizme kurşanlıklar falan filan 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 ama oldu da bizim burada çok ciddi bir polemikamız oldu. Sonra ben onu kestim paylaştım. Yani sizin ya dediğiniz Aylin o fonksiyonu ben öz boyduma çayını yerine getirdim. Dünem ben efirde olsaydım tabii ki başka cür olardı. İnanırım ki başka cür olardı ama Hüseyin Bey'in bu demeyi de biraz təəssüf doğurur açığı. Yani bizim təəssüfləndirən hem de budur. Çünkü biz ben söyledim bunu necə qiymətləndiririk. Azərbaycanın bugün tək dostu, tək bugün qeyd şərtsiz Qarabağ məsələsində Azərbaycanın yanında dayanan bir cədən ölkə var. Hanım, gəlir biraz başqa cürdür, yalan danışaq da. Yəni bu məsələdə tək dostu da deyil. Azərbaycan dövlətinin ərazi bütövlüyünün də, müstəqilliyinin də, Cənubi Qafqazda varlığının da yeganə qarantıdır. Bəli. Ətrafda olan bütün dövlətlər və uzaqda olan güclü dövlətlər, imperialist güclərin heç birinə burada Azərbaycan dövlətinin ümumiyyətlə hər hansı bir şəkildə mövcudluğu lazım deyil. Üzeyir Bey deyir ki, Türkiye düzdür, kardeş dövlətdir. Ama onun öz maraqları var. Bizim öz maraqlarımız var. Bunu yalnız biz eləməliyik, biz azad eləməliyik. Biz de baxmalıyıq ki, Rusu buradan biz qovmaq. Nə ilə, hansı gücünə? Qovaydıqda, Bəxtiyar Başarı gələnə qədər qovaydı. Özü deyir nə ilə, necə? Türkiyə ilə birlik olmamışdan qovaydı. Çıxışda özü deyir ki, nə ilə, necə, yəni bundan sonra? Sonra davam edir ki, Türkiyənin də öz maraqları var. Yəni demək istəyir ki, tək gücümüz çatmır, Türkiyənin də öz maraqları var. Demək biz nəyə, Amerikanı mı çağıraq kənardan, Avropanı mı çağıraq kənardan, kimi çağıraq? Deməli, başqa daha böyük qüvvələr gəlməlidir, belə çıxır. Bu bir, ikincisi Türkiye'nin öz marağı var. Bizim ben soruşuram. Türkiye'nin Suriye'de, Libya'da, dünyanın başka yerlerinde Türkiye'nin bizden ayrı farklı öz marağları var. Doğrudur. Cənubi Qafqazda Türkiye'nin Azerbaycan'dan farklı hansı marağı var? Onu Üzeyir Bey desin. Hiçbir marağı yoktur. Tam tersine. Ankara... Ya Azerbaycan'ın Türkiye'den farklı hansı marağı var bu coğrafyada? Deyək ki, Türkiyənin üzü şərqə doğru olan siyasətində Türk dünyasına yönəlik, Qafqaza yönəlik. Azərbaycanın Türkiyənin siyasi xəttindən fərqli hansı marağı var? Bu suallar əslində ritorikdir, hamı bilir ki, heç bir yoxdur. Sadəcə olaraq bu çıxışlar bilmirəm indi. Yəni bu da sizin arqumentlərinizdir, deyil mi? Bilmirəm indi bu Üzeyir Bey bunun əsl mahiyyətini indi bilir, bilmir, nə üçün dediyini, indi hərbçidir. İndi hərbçi də deyəndə ki, yəni, zampalit olub da, yəni siyasi məsələlərdən falan. Amma indi bir tarixi var. Üzeyir Bey uzun illər Azərbaycan mediasında çalışır. Aha, jurnalistliyi də var falan da var. Hamımız da hörmətlə yanaşmış hər zaman. Sadəcə olaraq, o yəqin bilir. Yəni ona görə deyir ki, bilməmiş deyil bu danışdıqlarımız. Yəqin bilməmiş deyil ki, bu cür çıxışlar mübahisələndirilməklə yanaşı. Əslində, mən onun şəhər böhtan falan bu şeylərini qoyuram kənara. O barədə bir söz demirəm. Əhalinin şuur altına bir informasiyadır. İnformasiyanın ötürülməsidir. Biz burada illərlə millətimizin özünün bütövlükdə içində yayğın fikri çatdırırıq mətbuatda ki, biz Türkiyə ilə bir istiqamətdə, bir Şuşa bəyannaməsində Türkiyə xarici siyasətini də iqtisadi siyasətinin Azərbaycanla, usa hərbi, müdafiə və s. vahid qərargahın yaranması, bu məsələlər var. Son görüşdə də, son çıxışda, yəni seçkidən sonra ilk səfərini eləyəndə hörmətli Erdoğan, o da bir müraciət elədi və çıxışında dedi ki, biz Şuşa bəyannaməsinin içini, bəndlərini, qanunlarla doldurmalıyıq. Yəni, bütün bu maddələr üzrə ayrı-ayrı qanunlar qəbul olunub, onu yaşar bir, yaşayan bir hala gətirməliyik. Biz də deyirik ki, bu bizim arzuladığımız konfederativ quruluş istiqamətində elə ən böyük addımdır. Əslində, konfederativ bir quruluşa gətirir. Çünki o hallar bir-bir gəlirsə, üst-üstə düşürsə. Bugün informasiya ötürülür şuur altına ki, bunlar inanmayın. Bunlar öz marağına gəlir. Bunlar əslində pula gəlib, qızıla gəlib və yaxud sənə işğala gəlib, o bax araba ilə qızıla, indi neftə gəlib. Plan şeye gəlir. Bula istənilən vaxt səni satar, istənilən vaxt səni təşirib qoyar. Ümumiyyətlə bu işləri hamısını özümüz görmüşük. Əslində Gəncədə də ola bilsin ki, biz Gəncə şəhərində özümüz azad eləmişik, bütün Şirvanı da, Bakını da. İndi də bu müharibənə biz... Bunlar ancaq bizim əlimizə, ayağımıza dolaşıb. Həm müəyyən xeyirləri var, həm müəyyən şeyləri var, amma elədi sağ olun, çıxın gedin da. Çıxın gedin, yenə şübhəsiz vəziyyətdə. Yəni bu şuur altına, insanların şuur altına ötürülən informasiyadır.
Bu informasiya, bilmirəm onu şuuru şəkil verirlər o deyənlər Üzeyir bəy özü yoxsa yox. Ola bilsin indi hansı əsəbləşirsə deyib, veya kimsə informasiyanı ötürüb xahiş edib de, bilmirəm necə olub, deyə bilmərəm. İtham edə bilmərəm ki, bu məhz düşmənlərin dərmanı. Onu özü zahirləyəcək yəqin ki. Amma bu informasiyalarla belə çıxışlarla ehtiyatlı olmaq lazımdır. Bu şuur altına məlumat ötürür. Bu günə qədər baxın, məhz Azərbaycan dövlətinin düşmənləri hansı siyasət yeridir? Her zaman Nuru Paşanın gəlişi haqqında söhbət gedəndə birinci deyirdilər ki, pula gəlib, neftə gəlib, öz marağına gəlib. Gedəndə deyirlər, bizi satdı, getdi. Yəni bu gələndə pula neftə gəlir, gedəndə satır gedir, bizi tək qoyur gedir düşmənin qabağında. İndi bu yazıq, getməyim yaxşı idi, gəlməyim yaxşı idi. Eyni prosesi bu gün, təsadüfü deyil özdə, bir günün ərzində oldu. Bax, elə deyəsən, həmən gündə... Mən baxdım o TikTok'da Flora Kərimovanın səsi, çıxışı, həmən gündə də Kamran Həsənovun verilişində yəni kampaniya çevrilir yavaş yavaş. Bu Üzeyir Zəfərlinin çıxışıdır. Özü də o Nuru Paşadan danışır, bu Bəxtiyar Paşadan danışır. Bəxtiyar Paşa da bu günün Nuru Paşasıdır. Biz bunu dəfələrlə onun o misiyasını hamısını bu yerdə söyüb təhqir elədiyi İstanbuldakı qardaşı da hesab edin bu gün də Tayyip Erdoğandır. Yəni, eynən o dövrü də və bu dövrü də eyni gündə təhqir olunur. Nə vaxt düşmən qapımızın ağzını kəsir. Və biz Xankəndə əməliyyatına hazırlaşırıq. Xankəndində biz özümüzə tabi eləməyə hazırlaşırıq. Fransa, İran, Rusiya, bir sıra Avropa dövlətləri, Avropa Birliyi adı altında Fransanı qabağa verib birbaşa iştirak edirlər prosesdə. Peskov deyir, biz qəti buradan getməyəcəyik. Bəli, dəstələr gəlir, yığışır. Azərbaycanı, ermənləri təzdən genosid eləməkdə, soyqırım törətməkdə, aclığa məruz qoymaqda, dünya özlə ittiham gedir. Dayana bilib, arxalana, biz müharibə ilə qarşı-qarşıyıq. Dünyada yeganə dövlət var. Baxın, deyirik ki, Ukraynaya kömək eləyir Avropa, Amerika falan. Ukrayna ilə Azərbaycanın bir böyük fərqi var. Ukraynaya kömək eləyirlər, silah verirlər. Pul verirlər, silahı da limitlə verirlər. Özlərinə lazım olduğu qədər ki, bu nə qalib gəlsin, nə tam məğlub olsun, xırıltı vəziyyətində saxlayırlar. Kömək eləsələr belə, hətta bol-bol kömək eləsələr belə, Ukrayna ilə Azərbaycan vəziyyəti bir deyil. Azərbaycan uğrunda konkret döyüşə bilən ordu var və dövlət var. Ukrayna uğrunda döyüşə bilən ordu və dövlət yoxdur. Yalnız Ukraynlardır. Silahla kömək eləyə bilərlər. Ha, özü yaradır. Yalnız kömək eləyə bilərlər. Nəsə belə bilərlər. Türkiyə Azərbaycan uğrunda savaşan dövlətdir. Bu barədə Türkiyə Böyük Millət Məclisinin qərarı var. 44 günlük müharibə dövründə hazırlığa gətirilmiş, sərhədlərə yığılmış ordusu var. Onunla bağlı qərarı var. Üstəlik bircə bir-birini müdafiə etmək haqqında Şuşa bəyannaməsini demirəm. O başqa, o aydındır. Ratifikasiyadan keçmiş. Bizim burada arxalana biləcəyimiz, ordumuzun içindəki, rəhbərliyindəki vəziyyəti də hamımız bilirik. Zaten özü də dilinə gətir, deyir, pir mənim bir kəramətinə bələdəm. Ona görə Zakir Həsənov qeyri, bunlara müraciət eləmirəm, mən məhz Bəxtiyar Paşaya müraciət edirəm. Yaxşı, Bəxtiyar Paşaya müraciət elə. Deyir ki, Bəxtiyar Paşa, burada problemlər var, sizə görüşmək istəyirik, demək istəyirik, o insanlar da desin, o müraciətlər səslənsin. Amma oyan, oyan, sənin haqqında çox söhbətlər var, mən bunu gəb ataşı ilə danışacağım, mən belə eləyəcəm, sən burada o nə inirsən, nə iş görürsən, səndən gözləməzdim. Da. Bu belə, yəni onun özünü qaralanması prosesin gedir. O adam ki, biz bilirik, bugün bizim hamımızın açıq da arxayınçılığımızın müəyyən qədər o özümüzə inanımızın o, belə deyək də, bu maddiləşmiş bir insan cildində toplaşmış variantı Bəxtiyar Ərsoy Paşadır və Türkiyə dövlətidir və Türkiyə ordusudur. Doğru. Sən bunu ləkələməklə, sən bunu bu cür, bu şəkildə təqdim eləməklə sən nə edəməksən ki? Azərbaycanın bu vaxtında, hələ bir istənilən vaxtında. Bir vəfa borcumuz var, biz kişiyik biz də bir millət olaraq. Bizim torpağımız onda savaşmış bir toplumdur bu. O savaşmış ordunun bir generalıdır başqa, özü birbaşa döyüş, hərbi əməliyyatlərə rəhbərlik eləyib. Qarabağ müharibəsinin sərkərdəsi olan bir adamdır, komandanı olan bir adamdır. Sən bunu bilmirsən. Ən azı sənə buna bir borcun var. Olar, yenə bir daha deyirəm, ideallaşdırmıram. Demirəm ki, bu adamın səhv ola bilməz, bu adam belədir. Yox, hamı səhv ola bilər, o da ideal deyil. Amma bunu sən efirə çıxardıb. Bir şey bilirsənsə də, birinci yəni, hardan, bir şübhələri yaratmaq ziyanlıdır. Birinci hardan bilirsən.
Hardan bilirsin? Deyək ki, onun haqqında nəsə bilinirsə, bu məxfi xidmətlərin müəyyən yazılar ola bilər də. Sən burada başa düşmədim, hardan bilirsən? İkincisi, bax, nəyisə bilirsənsə, gedib harasa məlumat verə bilərsən, danışa bilərsən. Efirə müzakirəyə çıxıb insanların şuur altına informasiya ötürməyin. Onu və onun təmsil etdiyi dövləti və ordunu gözdən salmaq cəhdi deyilmi bu? Mən biri görürəm, bəlkə yanıraq. Bu məsələlərdə biz çox ehtiyatlı olmalıyıq. Bizim 70, 80, 90 il elmə ədəbiyyatımızda SSR dövrü, Sovet vaxtı. Sonra da Rus, elə o 5-ci kolonunun hakimiyyət dövründə da Türkiyə, Türklük, o cümlədən Ənvər Paşa, o cümlədən Nuru Paşa və bugün Bəxtiyar Ərsoy Paşa, deyək ki, Erdoğan özü olsun, bugünkü siyasi komanda olsun, bunun qarşı əleyhinə o qədər təbliğat görmüşük. Və bilirik ki, bu təbliğat olan şəxsiyyətindən bağlı deyil. Atatürk Azərbaycan müstəqilliyini satdı Ruslara. Bu əsas şüarlardan biri budur. Xəlil Paşa gəldi, ordunu dedi ki, qəbul edeyim, saldılar 11-ci ordunu, nə boş-boş, tarixdən də kənar, qanmaz-qanmaz şeylərlə doludur bütün hər yerdə. Ya yazırlar, pozurlar, ciddi ədəbiyyatlarda, ciddi saytlarda gedir. Müsahibələrdə ciddi adamların güyədirmək arası dilindən bu cür tarixi də yanlış olan. Kremlin təbliğatını tarixə çevirirlər faktiki. Və bu millətə düşmənçilik olan bir şeylərdir. Mən təbii ki, bunların hamısını Fuara Kərimova və Üzeyir Zəfərin üzərinə atmaq istəmirəm. Yenə deyirəm, ola bilsin ki, onlar bunu şuursuz bilmədən eləyir. Yəni, nəyəsə başqa şey, amma bilsin. Amma zamanlama məsələsi şübhələr yaradır. Zamanlama məsələsi şübhələr yaradır. Və deyilən sözlər də şübhəlidir. Deyilən sözlər də, bax, Floranın dilindən çıxanla Yeremiyanın dilindən çıxan eyni şeydir. Və bu gün də onun bugünkü formasını Üzeyir Cəfərli deyir. Yenə Nuru Paşa haqqında. Zamanımızın Nuru Paşa sahib olsun. Yəni, Üzeyir bəyə mən buradan da müraciət edirəm. Bu məsələlərdə biz ehtiyatlı davranmaq lazımdır. Bu sadə məsələlər deyil. Biz özümüzün, özü də deyir ki, ordumuzun özündə olan generallara rəhbərliyə bir əminliyimiz, arxayınlığımız yoxdur, özü deyir. Bizim əminliyimiz, toplumun əminliyi bu Bəxtiyar Ərsoy ətrafındakı komandasının adı. 4 dənə general var ki, rəsmən təyin olunub, başçısı da budur və bizim də Müdafiə Nazirinin adı müşavir gedir. Amma əslində o adam Azərbaycan ordusunun yenidən qurulması, NATO standartlarına uyğunlaşdırılmasına bu gün rəhbərliyi eləyir, 44 günlük savaşda dünən rəhbərliyi eləyirdi. Nə oldu bu, nədir, indi nəsə eşitibsən, kimsə nəsə deyibdi, bu boyda nəhəng tarixi bir proses, fəaliyyət, missiya oldu, heç sən indi başladın orada bunun haqqında, bunun dövləti və ordusu haqqında danışmağa, onun öz marağı var. Azərbaycan, Türkiyənin hansı marağı var burada? Hansı? Hansı marağı Türkiyə mənə satacaq, deyəcək ki, mənim marağım başqadır, qoy, tapdaq altına düşdün Azərbaycana, onu demək istəyir, necə? Ayıbdır.